Devam edək. İnsanların daha çox üst tutduqları məkanlardan biri də təbii ki bazarlardır və burada da pandemiya dövründə qaydalara əməl etmək vacibdir. Elə bunu da nəzərə alaraq Meyvəli Logistik Mərkəzində dezinfeksiya işləri aparılıb. Meyvəli Logistika Mərkəzində dezinfeksiya işləri elə mərkəzin girişindən başlayır. Yük avtomobilləri mərkəzin ərazisinə daxil olmadan dezinfeksiya edilir. Sürücülərin temperaturu ölçülür, maska taxmaları tələb olunur. Bazarın ərazisi mütəmadi dezinfeksiya edilir. Əllərin dezinfeksiya olunması üçün girişdə xüsusi məhlul dolu qablar da yerləşdirilib. Mütəmadi olaraq ərazimizin özündə xüsusi maşınlarla dezinfeksiya prosesləri gedir. Əraziyə daxil olan satıcılardan əlavə müştərilərdən də məsafə saxlanılmasını, maska taxmalarının, spirtdən istifadə olunmasını, bütün bunları biz tələb edirik. Spirtlər yerdə qoyulub, qablar qoyulub dezinfeksiya eləmək üçün. Yəni belə hər gündə bazarda müdiriyyət tərəfindən tapşırılar verilib. Nəzarətçilər var, nəzarət olunur ona. Üstü qaydada təqdim edilir ki, yəni bu maskalara taxılsın. Meyvəli Logistika Mərkəzi bundan sonra da mütəmadi olaraq dezinfeksiya ediləcək. Elşad Bayramoğlu, Səbuhu Mustafayev, Heydər Məmmədov, ATV Xəbər.